Azərbaycanın hər qarışında yenilənmə və quruculuq işləri aparılmaqdadır. Bölgələrin dirçəlişi, infrastruktur layihələrinin gerçəkləşdirilməsi, yeni açılan obyektlərin istifadəyə verilməsi vətəndaş məmnunluğunu təmin etmək məqsədi daşıyır. Dövlət başçısının bu işləri diqqətdə saxlaması isə işlərin daha keyfiyyətli və sürətli görülməsini təmin edir. Regionların inkişafı istiqamətində çox ciddi addımlar atılır. Prezident İlham Əliyevin davamlı olaraq bölgələrə səfərləri də bu inkişafa təkan verməkdədir. Prezidentin hər səfəri zamanı yeni sosial obyektlər açılır. İnfrastruktur layihələrinin icrasına start verilir. Vətəndaşlarla səmimi görüşlər keçirilir. Bütün bu məqamlarsa sosial-iqtisadi baxımdan önəmli addım olmaqla yanaşı, bölgənin inkişafı baxımından da əhəmiyyətlidir. Bu səfərlərdə sözsüz ki, siyasi çalarlar da olmamış olmur. Dünyanın dörd bir yanında münaqişələrin tüğyan etdiyi, ölkələrin xarabazarlığa çevrildiyi bir dönəmdə ölkəmizdəki sabitlik və inkişaf əyani şəkildə göstərilir. Əsas mesajsa həm də ondan ibarətdir ki, Azərbaycan bölgənin sabitliyi adası kimi liderliyini qorumaqdadır. Cənab Prezidentin bölgələrə səfəri regionlarda yaşayan insanlarımız üçün də əlavə motivasiya və qürur mənbəyinə çevrilir. Bundan başqa regionların turizm, investisiya potensialının bütün dünyaya göstərilməsi baxımından da ölkə başçısının regionlara səfərlərinin vacib əhəmiyyətləri var. Artıq regionlarda da qonaqlarla görüşlər keçirilir. Ən son Yevlax və Mingəçevirə prezidentin səfərləri fonunda tanınmış şirkətlərin rəhbərləri ilə Mingəçevirdə görüşlərin həyata keçirilməsi Azərbaycanın potensialının regionlar səviyyəsində növbəti dəfə nümayişidir. Regionların inkişafı istiqamətində atılan addımlar ölkənin hər bölgəsində həyata keçirilən strategiyanın real nəticələrini özündə əks etdirir. Hər bir səfər həm bölgənin dirçəlişi, vətəndaş məmnuniyyəti və dövlətin güclənməsinə doğru atılan addımdır. Bu, dövlət başçısının regionların mərkəzdən deyil, yerlərdə inkişaf etdirilməlidir prinsipinin uğurla reallaşdığını bir daha təsdiqləyir. Bəturə Nəbiyeva, Space.